Azərbaycan-Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının məqsəd və vəzifələrinin həyata keçirilməsində mühüm rol oynayır. Təşkilatın baş katibi Lazar Kamenyesko bugün Bakıda keçirilən qidiyyətə üzv dövlətlərin turizm üzrə ixtisaslaşmış təhsil müəssisələrinin birinci görüşündə bu barədə danışıb. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev isə bildirib ki, ötən tədris ilində ölkənin ali və orta ixtisas məktəblərindən turizm təhsili üzrə məzun olanların sayı 1500 çox olub. Bu tədbir turizm sahəsində yüksək potensiallı kadrların yetişdirilməsi üçün təhsilə və peşə hazırlığına xüsusi önəmin göstəricisidir. Qaradənizin geniş ərazisi heyrətamiz təbii gözəlliyə, böyük tarixə və nadir mədəni sərvətlərə malik olaraq geniş şəkildə tanınır. Turizm regionumuzda davamlı iqtisadi inkişaf üçün mühüm sərvətdir. O, həm də insanlar arasında inam və ünsiyyət yaratmaq üçün mühüm vasitədir.